Давайте узнаем, как называют себя и свой язык на другом берегу реки Арас. Для этого хочу вам продемонстрировать коротенькие ролики. Türkçe ne de? Türkçe başa alsana. Türkçe de öz dilimizdi de. Azeri ne de? Azeri bilsen. Azeri ben bilmiyorum ne dili ki ne dili. Hala sen ne dilde danıştın? Türkçe öz dilimiz. Ya Azeri başarsan ne ne? Azeri bilim sen ne değil? Türkçe başarsan. Türkçe de öz dilimiz. Nene İngilizce başarsan. Almanı. Azeri başarsın dedi. Azeri, ya Azeri bilmiyorum sen de. Yok yok, Alan o televizyonda danışırlar. Öyle seslerim etkiler. Bilmiyorum. Bir ona göre... Nene, Azeri, ya Azeri bilmiyorum sen de. Hemen ne bileyim bak Azeri. Oynamağı diyorsun hemen bilirim. Azeri, ya Azeri dili. Azeri ne bileyim? Azeri dili yok, ben bilmiyorum. Türkçü başarsın. Ne Türkçü? Türkçü de. Bilimizi, öz dilimizi danışırız. Deyirəm sən farsı başararsan, heç başarmasın. Azəri necə? Azəri necə başararsan? Azəri bir dildir da, başararsan. Türkü necə? Türkü də çək elə də, bu da türkü danışırsan. Hə, və bu Azəri deyil, Azərilər kimdir? Azərilər? Hə. Azərilər. Çürət çıxın, çürət çıxın. Ola, deyirəm, cunaş özəti azərdir. Deyirlə, ha, azəri dili olanlar, onlar kimdirlər, sən tanıyarsın.